Kanlı Dastanında Vayangel çapından gelen Buldur Qassab oğlu Əvəz Xan özünü oğla bıçakladı. Əvəz Xan şöyədə kəddə buldu, duşuna kızla girədə on buldu. Bir gün Əvəz Xanın duşuna Hülkər Şah deyən şahlı kızı girdi. Əvəz Xan şu kızını ölsəməm, kalsamam alamam dəb kaldı. Bir gün Əvəz Xan şu kızını görməkə varamam dəb Hülkər Şahın sakçılarının koluna düşdü. Və onu bəndi zindan etdilər. Əvəz Xan 5-10 günləb zindanda yatqan vaxtı bir kalenderinin avazını eşitdi. Ey kalender, birə gəl, sən bu geçişində çardağlı deyən yurta ötsən, məni gör oğlu sultan deyən dedem var dedi. Aşı adama məni gəblərimi yetkəzib qoysan da kalendərə qarab bir söz aytdı. Ni əcəb ərman bilən bağlandı nazik konularım, varsanız gör oğluna mən deyil sanam kalendərimdə bir söz aytmaq mən bola verdim. Yeah.